Ölkədə qəribə bir tendensiya yaranıb. Hansı işin qulpundan yapışırsan yapış, pulunu ver, qayda qanun sənlik deyil. Bununla da ölkədə ədalətsizlik prinsipi hökm sürür. Yəni varlı pullu həmişəki kimi üstündür. Nəzərov Orxan kimi. Biləsi var sakini nəqliyyat departamentindən gileydir. Deyir əlimdə sənədlərim ola ola işsiz qalmışam. Sənədsiz sürücülər isə marşrut xətləri üzrə hərəkətdə tüğyan edir. Ətraflı şikayətçimizi dinləyək. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqe olarsa, işıqlandırmağa hazırıq. Mən Nəzərov Orxan Qurbanxanoğlu, Biləsar rayon İsmətli kənd sakini, bugünkü günü nəqliyyat departamentindən narazıyam. Bir marşrut sürücüsü kimi çıxılmaz vəziyyətə qalmışam. Ailəmi dolandıra bilmirəm. Himayəmdə 2 az yaşlı övladlarım var. Lakin nəqliyyat departamenti mənim ailəmə çörək qazanmağa imkan vermir. Sənədsiz maşınlar işləyir. Mənim sənətim ola ola, kateqoriyam ola ola evdə otururam. Mən bugünkü günü prezidentimdən kömək istəyirəm. Biləsuvar rayonu nəqliyyat departamenti mənim ailəmə bir parça çörək qazanmağa imkan vermir. Xahiş edirəm, mənə bu məsələdə köməklik göstərəsiniz.